Salam, çox dəyərli kanal izləyiciləri, əziz dördüncülər. 4-cü Dördüncü sinif riyaziyyat dərsiindən izahlara davam edirik. Mövzumuz: Məsələ həllinin bəzi üsulları. Keçən video izahda biz 2 məsələ həllinin üsulu haqqında danışdıq. Biri şəkil çəkməklə məsələ həlli üsulu idi, digəri isə tənlik qurmaqla məsələ həlli üsulu idi ki, bunlara aid nümunələr və tapşırıqlar yerinə yetirmiş olduq. Bu gün daha bir məsələ həlli üsulu ilə tanış olmuş olarıq ki, bu da cədvəl qurmaqla və qanına uyğunluğa qanla uyğunluğu tapmaqla məsələ həllidir. Cədvəl qurmaq 1.2 ardından da məlumcə cədvəl qurmuş olarıq və bu cədvəli qurduqdan sonra qeyd olunmuş ədədləri, yəni belədə də kəmiyyətlər qeyd olunacaq və bu kəmiyyətlər hansı qanına uyğunluqla düzüləcək, onu öncə müəyyənləşdirib həmin qanına uyğunluqla cədvəli doldurmuş olarıq. Buna görə də bizə bir tövsiyə verilir və bu tövsiyə ilə tanış olaq. Görək nə yazır. Fərqli bir şey olmayacağını bilirəm, amma yazır ki, məsəldə verilən təs verilənləri təsvir etmək üçün cədvəl qurulur. Ədədlərin dəyişmə qanununa uyğunluğu müəyyən edilir və növbəti ədədlər tapılır. Yəni bu ədədlər hansı qanuna uyğun olduqları, hansı ardıcıllıqla düzüləcək, bunu müəyyənləşdirdikdən sonra cədvəli doldurmuş olaruq. Və Həmişə yuxarıda olduğu kimi burada da bir nümunə məsələ var. Bu nümunə məsələni sona çatdırıb, yəni həll etdikdən sonra digər tapşırıqlarla tanış olub yerinə yetirmiş olarm. Nümunə məsələdə yazılır ki, Səbilə rəngli kağızlardan şəkildə təsvir olunan ornamentdən bir neçəsini düzəltmək istədi. O bir qırmızı vərəqdən cəmi 24 qırmızı dairə kəsə bildi. Arnamenti tamamlamaq üçün səbinə neçə mavi üçbucaq kəsməliydi. Yəni bu 24 dənə qırmızı dairə üçün neçə üçbucaq lazımdı? Yəni mavi üçbucaq lazımdı. Cədvəl çəkərkən cədvəli qeyd edirəm. Yuxarıda dairələrin sayını yazırıq, aşağıda üçbucaqların sayını yazırıq. Birincisi hər 4 Bağ gördüyünüz kimi şəkildən də 4 dənə dairə üçün neçə dənə 1 2 3 dənə də üçbucaq lazımdır. Cədvəldə də birinci 4 dairə 3 dənə üçbucaq. Daha sonra dairələrin sayını, yəni 4 vahid artırı-artırı davam etmiş oluruq. Üçbucaqların sayını da 3 vahid artırı-artırı davam etmiş oluruq. Yəni ki, növbəti 4 düzbucaq ə düzbəndə baxşı. dairə üçün, yəni 4 onda 4, 8.70 olacaq ki, 8 dairə üçün neçə üçbucaq lazımdır? 3 üç, üçbucaqların sayını da 3 vahid artırırıq, demə 6. Daha sonra e, dairələrin sayı da 4 vahid artırırıq. Yəni növbəti bir ornamenti düzəltmək üçün nə qədər lazımdır? 12. Əgər dairə olarsa, bunun üçün neçə olacaq? 6-nın üzərinə 3-kəlik 9 cavabını almış oluruq. 13-ün üzərinə də dördcəli eləcək 16. 16-yırsa deməli 9-un aşağıdakını neyləyirik? Üç buzaqların sayını 3 vahid artırırıq, dairələrin sayını 4 vahid. 9 üzərinə üçcəli eləyəcək neçə? 12. 16-nın üzərinə neçə gələrik? Əlbəttə yenidən dörd kəlmiş olaraq eləcək 20 və 12-nin üzərinə də üçcəli eləyəcək neçə? 15. 20-nin üzərinə dörd cəli 24 bizə 24 Dairə üçün neçə üçbucaq lazımdır? 24 dairəni aldıq. Bunun üçün neçə üçbucaq lazımdır? 15-in üzərində 3 gəlmiş olaraq 18. Cavabımız olacaq ki, səb ilə neçə mavi üçbucaq kəsməldir? 18 mavi üçbucaq kəsməlidir. Davam eləyək. Yazılı ki, məsələləri göstərilən üsulla həll edin. Yuxarıda göstərilən üsul hansı idi? Cədvəl qurmaqla və qanuna uyğunluq müəyyən etməklə həlli üsulu idi ki, bu həlli üsullarından istifadə etmiş olaraq. Yenə də 3 dənə tapşırıq var. Bu 3 tapşırığı 3 təhlil etməli, yerinə yetirəcək 3 məsələni həll eləyərik cədvəl qurmaqla. Birincisində yazır ki, şirkət İndirim kampaniyasında hər 2 pizza alana 250 ml ayran hədiyyə verdi. Bu kampaniya kampaniyada gün ərzində 1500 ml ayran hədiyyə edildisə, buna uyğun olaraq neçə pizza satıldı? Deməli, satılan pizzalar var, bir də hədiyyələr var. Deməli, pizza və hədiyyə yazıp ayran yazmış olarıq. Yəni pizza və ayrandan söz getmiş olur. Ona görə də cədvəlimizi quraraq cədvəlimiz 2 bərabər hissəyə bölmüş olacaq. Pizza və ayran. Deməli 2 pizzaya 250 ml ayran düşmüş olar. Ona görə də biz cədvəlimizi quraraq deməli 2 xanalı cədvəl olacaq qurduğumuz cədvəl. Ona görə də cədvəli qururuq. İlk öncə, yəni nöqtələri qeyd edirik ki, hə, biz hansı aralıqlı nəyi? Bu ə, ilk öncə adı qeyd etmək üçün yazmış oluruq. Yəni hər zaman yəni daha səliqəli olsun deyə bu cür cədvəli quraşdır. Daha sonra cədvəli qurduğumuzda hər nəsə damanı biz götürmiş olarıq. Deyək ki 3 daman burda götürsək, 3 damana çatardı, yəqin ki çatacaq. Bir dəqiqə gözdə çatmayacaqsa 2 damandan götürək. Tamam. Daha sonra zədvəlimizi çəkirik. Məndə biraz səliqəsiz də dəsə, əlbəttə ümid elirəm ki, siz xətkə ilə çəkdiyinizə görə daha da səliqəli çəkmiş olarsınız. 1 2 3 4 5 6 tamam. Lazım olarsa əlavə edəyərik və yoxda məncə düzgün olar. Nədən söz gedirdi? Pizza və ayrandı. Yazırıq pizza. Aşağıda ayran yazırıq. Nəçə pizza? 2 pizzaya 250 ml ayran millilitr. Burada yer olsa siz ayran qarşısında millilitr sözünü yazarsınız ki, biləsiniz ki, millilitrdən gedir. Və ya da pisan qarşısına ədəd sözünü yazarsınız. E, əlbəttə, məndə yer olmadığına görə bir azı istirəmirəm ki, sıxışdırım. Daha sonra əslində e, ayranı yuxarıda yazsaydınız daha yaxşı olmuş olardı ki, çünki e, yəni 250-dirsə, daha sonra artırırsınız, məsələn, 500 e, deməli davam etmiş olar və yaxud da fərq etməz 2 daha 2 gəlsin üzərinə 4 olacaq. Yəni artıq biz bir-bir iki, iki vahid artıq-artı artı davam edir. Yəni üstünə 2 gəlmiş olarıq. Yuxarıdakı, yəni pitsaları 2-2 artırarıq. Aşağıda neçə artırırıq? 250 üstə 250 gələri neçə eləcək? 570 olacaq. Deməli, aşağıdakılar da 250 üstə 250 gəlməklə hesablanır. Bunları yazmaq lazımdır ki, yazım lazımdırmı cədvəlin e, belə deyək ki, yuxarısında başlasın? Xeyr, yazmağa ehtiyac yoxdur. Sadəcə bu hansı qalınlığa uyğunluğuna davam edəcək deyən müəyyənləşdirmiş oluruq. Daha sonra 4 üstə 2 də gəlsəcək necə 6. Burada 500 üzərinə 250 də gəlsəcək 750. Nə vaxta qədər davam edərik? Ayran, yəni 1500 ml-ə çatana qədər davam etmiş olarıq. Daha sonra 8 olacaq. Pitsaların sayı 750 üstə 250 də gəlsəcək 1000. Daha sonra 10 olacaq. Yenə də 250 gələrik, 1250 olacaq və 12 1250 üzərində 200 gəldi 1500 olmuş oldu. 1500 aldıq mı? Davanırıq. Və artıq cavabı tapmış olduğu neçə pizza satılmışdır? Satıldı. Yəni bu 1550, yə 1550 dir. 1500 ml ayran hədiyyə edildisə 12 pizza satılmışdır. Cavab yazarsınız 12 pizza satıldı. Bu bir, ikincisi ə, ikinci tapşırığa baxırıq. Hələ silməyə heç bir şey ehtiyac olmadı. Yəni çap evindəki kiçik printer bir səhifəni 12 saniyəyə, böyük printer isə 3 səhifəni 20 saniyəyə çap edir. Kiçik printer 5 səhifə çap etdiyi müddətdə böyük printer neçə səhifə çap edər? İlk öncə kiçik printerin 5 səhifə çap etdiyi müddət bizə lazımdır. O müddəti tapandan sonra biz bilirik ki, hər 20 saniyə 3 səhifə çap edir böyük printer. Bax, həmin müddət Hansı zaman nə qədər səhifə çap eləyəcəksə, onu tapmışlar. Ona görə də biz əslində 2 cədvəl qurmalı olarıq. Birinci kiçik printerin 5 səhifə çap etdiyi, e, yəni müddəti tapmaq üçün, ikincisi isə həmin müddətə böyük printer neçə səhifə çap edəcək e, tapmış olaraq. Əslində bunu 1 cədvəldə də yerləşdirə bilər ki, biraz mürəkkəb cədvəl alınacaq. Daha sadəsi ona görə də 2 dənə cədvəl qeyd etmiş olaraq. Nə edirik? Deməli səhifə olacaq və saniyə zaman e, olacaq. Pleidə saniyə ilə ölçüldüyünə görə saniyə olmuş olsun. Müddət də yaza bilərsiz. Deməli səhifə və müddət yazarsınız. Ona görə də ilk öncə baş 2 dənə 2 e, sətrli olacaq. Yenidən, yəni bunu davam etdirmiş oluruq ki, 5 səhifədirsə biz də 1 2 3 4 5 səhifə çap etmiş olacaq. Tamam, cədvəlimizi qururuq. Siz xətkə işlə ilə çəkmiş olarsınız, amma xətkə işlə ilə də çəksəz nöqtələr qeyd olunsa, daha sonra ə, yəni bu nöqtələrə görə cədvəli qursaz səliqəli alınmış olacaq. Nə idi? səhifə və müddət səhifə sayı və müddət qeyd etmiş olarsınız səhifə də yaza bilərsiniz səhifə burada da müddət yazarsınız deməli biz bir iki səhifə 12 saniyə 2 səhifə daha 12-də gələcək oldu neçə 24 Artıq biz bilirik ki, bir-bir yuxarıda artacaq, 12 12 də aşağıda artmış olur. Daha sonra 3, 12 də gəlir 36. 4, 12 də gəlir 48. 5, 12 də gəlir 60 saniyə. Deməli 5 səhifəyə 60 saniyə lazımdır. Bəli biz bunu cədvəl qurmaqla tapa bilərdik. Əlbəttə mövzumuz cədvəl qurmaq olduğuna görə cədvəl qurmaqla həll etmiş olur. Deməli biz bildik ki, 5 səhifə çap etməyə nə qədər müddət lazımdır? 60 saniyə müddət lazımdır. Bəs bu 60 saniyəyə necə isə bö böyük bir printer necə səhifə çap edəcək. Bax bunu tapmaq üçün növbəti cədvəli qurmuş oluruq. Eyni üsulla davam etmiş olarıq. Yəni belə dəqiqdə yenə də burada müddət olacaq. Tamam. Gəl Deməli səhifə Burda da müddət. Biz bir-iki, üç səhifəyə 20 saniyə lazımdır. Onda növbəti üç səhifə üzərinə üç səhifəyə sə altı səhifə nə qədər bu olacaq nə? 40 saniyə lazım olacaq. 6 üzərində 1 də 3 xəyə 9. Bunu hara qədər davam etdiririk? Son müddət 60 saniyə gəlib çatdı. Bu da oldu 60. Yəni aşağıdakı 20 20 artdı. Məlum oldu ki, yəni ikinci cədvəlləri tamamladıqdan sonra məlum oldu ki, kiçik printer 5 səhifə çap etdiyi müddətdə böyük printer 9 səhifə çap etmiş olacaq. Bu qədər. Yəni bu hər iki məsələə aid olan cədvəllər silinsin. Növbəti 3-cü məsələ ilə tanış olaq. Cürək nə yazır? Yazılır ki, aşpas bir salat üçün 4 ədəd xiyar, 6 ədəd kök, 3 ədəd kartof istifadə edir. O, 1 neçə salat düzəltdi və 24 ədəd kök istifadə etdi. Aşpas salatlara nə qədər xiyar və kartof istifadə etdi? İstifadə olunan məhsullar hansılardı? Nələrdi? Xiyardı, kökdü və kartofdur. Biz bilirik ki, Birisi salat hazırlayıb. Yəni hər 4 xiyara, 6 kök, 3 kartof lazımdır. 24 dənə kökdən istifadə edibsə kartof və xiyarların sayını tapmaq üçün. Deməli 3 məhsul var. Ona görə də cədvəlimiz 3 sətirli olacaq. O səbəbdən də biz 3 sətirli cədvəl qurmuş olarıq ki, burada ikincicə bu cədvəlin neçə sətirli olduğunu qeyd etmiş olmalıyıq bir dəqiqəsin. Tamam. İdil ilişk Çevremizi cədvəl qurarkən nə qədər səliqəli qursaq, o qədər yaxşı olacaq. Xətkəşdən istifadə etməyi unutmayın. Yəni özünüzü xətkəşlə cədvəl qurmağa öyrəşdirin. Deməli, məhsullar hansı məhsullardır? Xiyar idi, kök idi, kartof idi. Biz kökü üstə yazsaq daha yaxşı olar və ya da alta yaz. Amma kartofla xiyarı yan-yana yazaq ki, deməli birinci yazırıq kök. Kök Daha sonra hıyar. Niye kökü yukarıda yazdı? Çünkü köç məlumdur. Neçə köç istifadə edib 24. Biz yukarıda 24 alanda bu 24 ile beraber neçə xiyar, neçə kartof lazım olduğunu tapmış olalım. Daha sonra da kartof yazırıq. Biz bilirik ki, aha, biz bir neçə kökə, 6 ədəd kökə, 6 kök, Nəçə dənə xiyar lazımdır? 4 dənə xiyar lazımdır. Bunların birinci gəlməsi, sonra gəlməsi çox da önəmli deyil. Neçə dənə kartof lazımdır? 3 dənə də kartof lazımdır. Və artıq kökün sayını 2 qatına çıxardığımızda nə qədər əlavə etməli üstünə? 6 gəlməlidir. 6 gəldisə deməli xiyarın da üstünə nə qədər varsa, o qədər əlavə edirik. Yəni, 2 qatı 4 gəlmiş olarıq. Üçün üstünə də 3 gəlmiş olar. Bundan sonra məlum oldu ki, bağışlayın. E 6 6 belədir. Kökü 6 6 artırarık yarı 4 4 artırarık, kartovuda 3 3 artdı. 6-nın üzərinə 6 gəlsəcə e 12. Əla. 4-ün üzərinə də 4 gəlsəcə e 8. 3-ün üzərinə də 3 gəlsəcə e 6. Məlumdur. Yəni bunu birinci nəyə görə yazdım ki, neçə-nəsə artırdığımızı müəyyənləşdirək, yəni qanuna uyğunluğunu müəyyənləşdirək. Daha sonra yenidən kökün üzərinə nəyin edirik? 6 gəldi e 18. 8-in üzərinə 4 gəldi e 12. 6-nın üzərinə 3 gəldicə e 9. 18 üzərində neçə gəldik? Yenidən 6 gəldi 24. Aha, 24-ün kökü aldık. Bu 24 kökə neçə xiyar lazımdır? 12-nin üzərinə 4 gələr eyyəc 16. 16 xiyar. 9-un üzərinə neçə kartof gələr? 3 dənə kartof gəlir 12. Deməli məlum oldu ki aşpas salatan nə qədər xiyar və kartof əlavə etməlidir? 16 xiyar və 12 kartof əlavə etməlidir. İstifadə etməlidir, fərq etməz, yəni içindən biri ola bilər. Məsələ həlli üsulları davam edir. Biz video izahımızı uzatmayaq. Yəni əslində mən bir dənə videozahta da bütün məsələləri hər üsulu belə bir neçə üsulu izah edə bilərəm, amma nə baş ağrıdırıcı olmasın, nə yorucu olmasın deyə sizdən istəyim isə bəyənin, dəstək olun, Əl kanala abunə olmamısınızsa kanala abunə olun və bildirimçi istəklərinizi yazın. Hansı kitablar, nəcür izahlar istəyirsiniz, hansı şəkildə izahlar istəyirsiniz. Əgər şərh bölməsi bağlı olarsa, əlbəttə ki, bağlı olacaq. Çox ki, mənim tərəfimdən bağlanmır, bunu bilirsiniz. Əgər başqa istəyərləriniz olarsa, aşağıda qeyd olunmuş nömrəm açıqdır. İstənilən vaxt yaza bilərsiniz.